Deməli, hər birinizi xoş gördük uşaqlar. Əvvəlcə sizə bütün auditoriya sualım olacaq. Sizcə bu il nə idi? Yaşıl dünya həmrəyliyi. Bəs yaxşı, sizcə nəyə görə 2024-cü ili Yaşıl dünya namlı həmrəyliyi kimi qeyd edirlər? Çünki bu il COP29 bəli keçiriləcək. Kiminsə COP29, yəni ümumiyyətlə COP haqqında məlumatı var. Zəhmət olsun, olmazsa buyursun. Bir-iki cümlə də kifayət edir. Məsələn, COP nə deməkdir? Dünyanın yaşıllaşdırılması üzrə köhnə tədbirlərdən biridir. Yəni, bu həm ölkəmiz naminə, həm də bütün dünyaya naminə edilmiş böyük addımdır. Yəni, bunun keçirilməsi təkcə bizim ölkəyə yox, bütün dünyanın yəni, qlobal problemlərin aradan qaldırılması üçün götürmüşük. Yəni, qlobal problemlərin biri olanı təbiətin çirklənməsi problemi aradan qaldırılması. Bəli, ekoloji problemlərdən biri təbiətin çirklənməsidir. Yəni, insanlar olur. Bəli, təşəkkür edirəm Aydan. Kimin səlavəsi var, uşaqlar? Yaxşı, onu da dinləyin məni. Bircə, deməli, müzakirə şəraitində sizinlə də yenidən frontal sorğum olacaq. Ona görə xahiş edirəm, diqqətiniz məndə olsun. Deməli, uşaqlar, hal-hazırda ekranda nəyi görürsünüz? Bizim masmavi gözəl yer kürəmizi. Yəni, əsasən burada üstünlük təşkil edən rəng uşaqlar hansı rəngdir? Mavi rəng. Sizcə mavi rəngi verən bizim yer kürəmizi? Bəli, yəni suyun olmasıdır da. Biz bilirik ki, yer kürəsinin coğrafiyadan bağlı hansı məlumatımız olar. Bəli, 4/3 hissəsi demək olar ki, artıq suyla yapılmış, 1/4 hissəsi qurudan ibarətdir. Düz deyək, fizikadan bilərsiniz artıq, kosmosda da belə rəngli görüntü deyilən bir şey yoxdur. Çünki orada şuanın sındırma misalı bütün rənglərdə eyni olduğu üçün rəngli görüntü yoxdur. Amma ümumi olaraq rənglərin bu rəngdə yansımasının daha sonra çəkimlərlə onu nizamlayırlar. Amma həqiqətən də dünyanın görüntüsü bu şəkildədir. Yəni, su kütləsi quru kütləsindən daha yüksəkdir. Və dedik ki, bunun səbəbi nədir? Yerin 1/4 hissəsi sudur. Hətta bəzən insanlar arasında danışanda eşidirik ki, uşaqlar deyirlər ki, hal-hazırda su problemimiz yoxdur ki, çünki biz onlarla içməli su ehtiyatı barəsində danışanda deyirlər ki, içməli su ehtiyatı problemimiz yoxdur ki, yerin 1/4 hissəsi sudur. Nə olacaq ki? Problem olur ki, uşaqlar, 1/4 hissə olan suyun demək olar ki, 80%-dən yüksəkli, hətta 97% insanlar tərəfindən istifadə olunmayan sudur. Yəni, duzlu okyan suları, dəniz sularıdır. Digər canlıların yaşaması üçün faydalıdır o su, amma bizim içməli su ehtiyatımıza %97-si daxil deyil. Biz bu, gördüyümüz bu mavi, belə deyək də, yer kürəmizdə olan suyun %3 hissəsini istifadə edirik. Həmin o %3 hissənin də demək olar ki, uşaqlar, 3/2 hissəsi yerin buz dolabları dedikləri Antarktida, Arktika və Antarktidada saxlanır. Yəni, o 3%-in 1/3 hissəsini biz sadəcə hal-hazırda istifadə edə bilirik. Yəni, su ehtiyatlarımızı təsəvvür edəsiniz deyə müqayisə xarakterini deyirəm. Bir təsəvvür edin ki, yer kürəsində bu qədər su var. Biz isə onun, yer kürəsi ilə müqayisə edin, biz isə onun bir çay qaşığı qədər, lap olsun bir xörək qaşığı qədər, maksimum bir xörək qaşığı qədər suyu istifadə edə bilirik. Yəni, içməli su ehtiyatlarımız bu qədər məhduddur əslində. Əgər bizim uşaqlar yer kürəsindəki suyu balaca bir, belə deyək də, bir topun içərisində yığsaq və yer kürəsini sudan təcrüb etsək, bizim yer kürəsinin Marsdan heç bir fərqi olmaz, quru qəhvə rəngi görüntüsü olar. Yəni, su ehtiyatımızın olması gözəl görüntü ilə bərabər həyatımız üçün də bu qədər önəmlidir. Uşaqlar, hal-hazırda burada statistik məlumatı görürsünüz, yerin su ehtiyatının paylanmasının rənglərlə işarəsini görürsünüz. Burada görürsünüz, düzdür, çox dəqiq statistik məlumat olduğuna görə bunu ingilis dilində paylaşdığım sizinlə. Amma hər halda burada başa düşərsiniz, bu rəngdə olan çox yüksək miqdarda keyfiyyət faizidir. Bu yüksək keyfiyyət faizi, digəri medium orta, low aşağı, very low isə çox aşağı keyfiyyət faizidir. Və fikir versəz siz burada həmin çox yüksək keyfiyyət faizi, yəni indi bizim içməli su ehtiyatımızın, insanlar tərəfindən istifadə olan içməli su ehtiyatının keyfiyyət faizinə baxırsınız. Burada fikir verin, bu iki rəngin, yəni çox yüksək miqdarda və yüksək miqdarda keyfiyyət faizin
həmin bu belə deyək ki, yer kürəsi üzrə paylanmış yerlərdə o rənglər çox azdır. Az ölkələrdə həmin rəngi görürsüz. Əsasən üstünlüyü təşkil edən o da xüsusən Avropa və Amerika Şimalı Amerikada orta və aşağı dərəcədir. Yəni demək istədiyim odur ki, içməli su kimi istifadə etdiyimiz suyun da keyfiyyət faizi olduqca az miqdardadır. Yəni istifadə etdiyimiz suyun da həqiqətən keyfiyyətə dəyər miqdarı olduqca azdır. Bu da əlimizdə olan suyun nə qədər qiymətli olduğunu göstərir. Və uşaqlar, hal-hazırda düzdür, bu vizual, yəni virtual bir görüntüdür, real görüntü deyil, amma bu gözəl göyçək yaşıl görüntünü almaq üçün mütləqdir ki, təşəbbüs etməli, çünki həqiqətən dünya təbir çalır və nəinki dünyanın bir çox ölkələrində, elə, yəni bizdə nəinki dünyanın bir çox ölkələrində həyacan siqnalıdır, təkcə su ehtiyatına deyil, digər təbii sərvətlərdədir. Deməli uşaqlar, 2019-cu ildə dünyanın bir çox ölkələrindən olan əməkdaşların 400 belədiyyə nümayəndəsi həmin bu şəkildə yığışaraq, deməli bir yerə yığışaraq 400 səhifəli demək olar ki, bir məqalə yazılar. Məqalədə bir yəni, problem idi. Yerdə hal-hazırda son 30 ildə temperatur 1.5 dərəcə artmasıdır. Bunu insanlara deyəndə deyirlər ki, həmin olsun, uzaq başı məsələn əvvəl olurdu 26 dərəcə Celsius temperatur, indi olacaq məsələn 27 yarım. Nə var ki, bir dərəcə temperatur artması nə bir şeydir? Siz bunu belə təsəvvür eləməyin və yəni hər şeyi sadəcə dünya gözü ilə təsəvvür etməyin. Bunu bir də belə deyək də kosmik bir rəqəmlə düşünün. Bizim kölgədə məsələn əvvəllər 30 il bundan qabaq 26 dərəcə hiss elədiyimizi artıq indi belə deyək də 30 dərəcə, 32 dərəcə hiss edir. Yəni 1.5 dərəcə artması həqiqətən gerçək mənasında belə getirir. Və burada hal-hazırda uşaqlar, statistik məlumat var. İlin ən isti ili birinci yerə neçənci il çıxdı? 2016-cı il. İkinci yerə? 2015. Üçüncü yerə? 2015. Və artıq iş o nöqtəyə gəlib ki, 2018-ci ildə elm adamları yeni bir məlumat paylaşdılar. Həmin o böyük konferansı birazdan deyəcəm. Və fikir versəz, görərsiniz ki, uşaqlar, yəni bizim belə deyək, mağaradan gələn əczadımızdan indiki dövrə qədər olan statistikada və ilin ən isti ili 2016, 2015 və 2017-ci il ilk üçlüyə statistika onlar düşür. Bu nəyi göstərir? Artıq belə deyək, həyacan təbii çalır və bunu görən təbii ki, alimlər həmin o bayaq gördüyümüz konferansda 40 ölkədən 133 tədqiqatçının 6000 elm işçinin araşdırmasının nəticəsindən səhsən 700-400 səhifədən ibarət 410 ana xəttində idi. 700 isə ümumiyyətlə prolog hissəsi də daxil olmalı. İbarət bir məqalə hazırladılar. Bu araşdırmaya əsasən dünyada getdikcə temperatur 1.5 dərəcə Celsius artıq. İnsanı şok edəcək kosmik bir rəqəm deyil bayaq dediyim kimi. Ancaq bunun 0.5 dərəcə Celsiusi son 30 ildə artıq. Bu da o deməkdir ki, əgər bu şəkildə davam eləsə, artıq biz 60-70 dərəcələri istəyəcəyik. İnsan 40 dərəcəyə dözə bilmirsə, 60-70 dərəcənin kosmik bir rəqəm olduğunu artıq düşünə bilərsiniz. Onsuz da biz uşaqlar dünyada bundan sonra nə etsək də qalxmış bu temperaturu aşağı sala bilməliyik. Bundan sonra həmin bu konferansın əsas məqsədi nədir? Həmin o 0.5 dərəcə temperatur artımı son 30 ildə olan bu statistikanı yanılmada saxlamaq və bundan sonra artmağa qoymamaqdır. Təbii ki, burada bir çox problemlər var, amma ən azından təşəbbüs etməyə çalışırlar. Və çox vaxt uşaqlarla belə söhbətlər edəndə, debatlar filan edəndə iki tərəfliliyi yararır. Bəzi uşaqlar deyir ki, biz neyə bilərik, biz zavod işlətmirik filan edəndir. Xeyr, sizdən də çox yaxşıdır. Biz dünyalı vətəndaş olaraq, biz təkcə ölkəmizin deyil, həm də dünyalı vətəndaşı. Dünyalı vətəndaş olaraq nə edə bilərsiniz? Burada çox sadə bir əməliyyat var, məsələn onunla sizi indi tanış edeyim, görəcəksiniz özünüzdə. Deməli, məsələn, evlərimizdə istifadə elədiyimiz lampalar həm LED lampalar olur. Əvvəllər isə bu lampalar deyək ki, iri lampalar idi. Həmin o evlərdə olan 60 wattlıq lampalar bir lampa gündə 8 saat yandırılarsa ildə 152.42 kg karbon qazanmasını edir. 9 wattlıq LED lampa isə gündə 8 saat yandırılarsa ildə 22.23 kg karbon qazanmasını edir. Ha, deyərsiniz ki, karbon bazlı nə ziyan var? Bitkilər fotosintezini istifadə edəcəklər, daha da oksigen alacaq. Xeyr, təkcə o deyil.
İndi siz bunu bir insanın, bir otaq üçün 8 saat rejimini düşünün. İndi siz təsəvvür edin ki, bir binada sizin kimi 30-40 insan yaşayır. Bir blokda ən azı 15 insandır. Hələ mən yeni tikili binaları sanıram. Onlarda artıq 50-yəcən çıxır insan. Və düşünün ki, hər kəs otağında bir dənə lampa yandırmır. LED lampalar kimi otaqlara daxil olduqca, hərənin ən azı 8 saatlik rejimində evində 15 lampa bu şəkildə yanır. İndi siz təsəvvür edin ki, hasıl olunan karbon və bir ölkə yox, dünyada 100-dən çox ölkə var, hasıl olunan karbonun miqdarını hesablayın. Bu isə ozon batının yarılmasına gətirib çıxara bilər. Uşaqlar, ozon batının dərinməsi isə gələcəkdə ekoloji problemlərə gətirib çıxara bilər. Deməli, uşaqlar, yadınızdadırsa, biz əvvəlki dərslərimizdə sizdə ekoloji problemlərdə belə bir məlumat da paylaşmışdım. Demişdim ki, kosmosa bir insan ayağı az dəyirsə də yüzlərlə kosmik raketlər uçurdulur və orada tədqiqatlar aparılır. Amma yerin ən dərin çökəkliyinə demək olar ki, 4 dəfə eniş edilir. Yerdən dərin çökəkliyi yaranırsa, Marian çökəkliyi. Marian çökəkliyindən dərinliyi yəni görürsünüz. Uşaqlar, həmin Marian çökəkliyinə 4 dəfə eniş edilib, 3-ü uğursuz olunub. Ən sonuncu isə 2010-2015-ci illərin arasında olur. Və ona qədər də hesab edirlər ki, Marian çökəkliyində fantastik, belə deyək, qorxulu, dəhşətli canlılar yaşayır. Hətta buna ait filmlər filan da çəkiblər. Amma 4-cü, ən sonuncu, belə deyək də, enişdə, dalışda. Müəyyən, məsələn, burada yazıb da, 8 kilometr təsəvvür edir suyun altında, bax belə balıqlar, biraz aşağıda daha bir hüceyrəli canlılar, ən dərinində isə uşaqlar, indi canlılarla qarşılaşıblar, neysə dəhşətli deyil, amma Marian çökəkliyinin ən dərinliklərində göründüyüləri görüntü, onları bəlkə dəhşətli heyvan görsünlər bu qədər qorxusundadır. Çünki Marian çökəkliyinin dərinliyində kiminsə bayramda yediyi, onun isə zibil konteynerinə atıldığı, oradan suya, dənizə, çaya, dənizə, oradan okyana və okyanın ən dərinliyinə gəlib düşən konfet kağızını tapırlar. Yəni, görməyəcəyimiz, əsla getməyəcəyimiz yerin ən dərin çökəkliyi olan Marian çökəkliyini də artıq çirkləndirmiş uşaqlar. Bu artıq təyyacan təbirinin son pik həddidir. O deməkdir ki, dünya həqiqətən çirkləndirmişik. Çox təəssüflər olsun ki, dünyamızı çirkləndirmişik. Burada isə uşaqlar, yerin belə deyək də, sizinlə danışmışdıq ki, ümumiyyətlə, dünyada neçə materik var? 6 materik. Amma inanın, artıq dünyada 7 materik var. Burada da onun hansı ki yerin vermişdi. Yerin, belə deyək, 7-ci materiki. Burada isə bilirsiniz də, başa düşərsiniz, sizi bilim miqdarının belə deyək də, kilogramla hesablanmasının statistik dərəcəsidir. Deməli, ilk dəfə uşaqlar 2000-ci illərin sonlarına yaxın idi. Hansı, yəni 2010-cu illərdən sonra oldu. Tədqiqata çıxan deməli adam, tədqiqat deyəndə daha doğrusu öz gəlməsi ilə səyahətə çıxan insan baxır, təbii ki, navigatordan da izləyir gedəcəyi yeri. Gedəcəyi nöqtəyəni izləyəndə görür ki, hansısa qara parçasına yaxınlaşır, yəni quru torpaq parçasına yaxınlaşır. Amma görür ki, navigatorda həmin hissəni sulu göstərir. Təbii ki, əlaqə saxlayır mərkəzlə, amma ona qeydiyyat gəlçək, xeyr elə bir görüntü yoxdur. Yaxınlaşanda isə gördüyü görüntüdən şoka düşür. Çünki gördüyü görüntüdə kilometrlərlə sahəni əhatə edən plastik materiallardan ibarət böyük bir ərazi olur. Ondan sonra təbii ki, bura tədqiqatlara gəlirlər və s. müəyyən edirlər ki, burada hətta 1998-ci ilə aid bir çox içki şirkətlərinin plastik şüşələrinə cəhəm rast gəldi. Yəni, plastiklərin parçalanması bilirsiniz ki, çox çətin bir prosesdir. Hətta demişik sizlə, son illər biraz bir ciyərək, mikroorqanizmlər plan kəşf olunur ki, onu parçalasın. Amma təəssüflər ki, bu sayda çox az naliyyət əldə olunur. Demək olmaz ki, çox böyükdür, yəni. İspaniyada plastik şüşənin üzərində web kamera, həmin web kamera deməli canlı olaraq işləyir. Hətta linkin atanda web sayta daxil olub görmüyorlar. Təbii ki, biz onun bu yerə torpağa qarışmasını görməyəcəyik, amma neçə illər sonra torpağa qarışması üzərində belə deyək də müşahidə aparlar. Yəni, daxil olanda siz sayta heç bir şey görməyəcəksiniz, amma ümumi olaraq canlı olaraq göstərir ki, nə vaxt torpağa qarışması barəsində belə deyək də canlı kamera yaradıblar. Uşaqlar, belə deyək, təbiətin qorunması haqqında ən böyük işlərindən birini görmüş deməli, təşkilatlardan biri də hal-hazırda ölkəmizə gələn 29-cu konferansı bizdə keçirilən COP-dur.
belə deyək, ekoloji problemlərin həll olunmasında ən böyük layihələrdən biri də COP-dur. Conference of the Parties, yəni tərəflərin konfransıdır. 1995-ci ildə mart ayında yaradılıb və ilk dəfə Berlin şəhərində yaradılıb. Hal-hazırda burada 198-dən çox ölkə iştirak edir. Bizdən qabaqçı isə hansı ölkədə keçirilmişdir sizdə? Bəli, Ərəb, aferin özdən, Dubai şəhərində keçirilmişdir. Bu il isə bizdə keçirilir, 29-cu konfransıdır. Və burada, bir də qeyd edeyim, bu rəsmi sənədlərdə qeyd olunur əsasən. Amma onların bura gəlməkdə ən böyük məqsədi gələcəkdə Xəzər dənizinin quruması ehtimalı yüksəkdir. Bilirsiniz ki, Xəzər dənizi yer kürəsindəki dünyada ən böyük göl. Amma təbii sərvətlərinə və sahəsinə görə onu nə hesab edirlər? Dəniz. Və belə deyək ki, təbii ki, onun quruması gələcəkdə təbii sərvətlərin azalmasına gəlir, su ehtiyatının balansına böyük miqdarda təsir edə bilər. Bu ilki konferansın ən böyük əsas məqsədi məhz budur. Bugünkü dərsimiz bu qədər. Kimin sualı var? Sağ olun.